安便利，我们依法保护外来投资者的合法权益，为广大投资者、贸易商提供文明、法治、安全、高效的投资营商环境。女士们、先生们、朋友们，加强区域合作，实现共同发展，已成为各国各地区的共同奋斗目标。广东作为中国对外开放的窗口，一直重视和世界各国的经贸合作与交流，目前已经与世界220多个国家和地区建立了经贸合作关系，吸引了世界100多个国家和地区的投资。我们高兴地看到，近年来在中阿政府和工商企业界的共同推动下，广东与阿塞拜疆的经贸合作领域不断扩大，进出口商品的种类不断增加，呈现良好的发展势头。2007年，广东与阿塞拜疆的进出口贸易额达到3852万美元，增长24.8%，发展潜力很大。展望广东与阿塞拜疆的经贸合作，前景广阔，双方经济的互补性强。阿塞拜疆石油、天然气、铁矿以及其他资源非常丰富，也是中亚商品的集散地，市场潜力很大。广东在众多领域具有突出的产业优势，特别是信息、家电、轻工和纺织服装等产品的品种多、款式新、质量好、价格宜，畅销国际市场。我们有着这个很强的互补性。女士们、先生们、朋友们，这是我们组织了纺织、服装、家电、信息、日用品、玩具、灯饰、卫浴器材、建筑材料等行业综合实力比较强的企业参加今天的洽谈会，旨在扩大双方的交流与合作，实现共同发展。我们也热忱欢迎阿塞拜疆工商企业界的朋友和在座各位各国的朋友到广东旅游观光、投资兴业、经商贸易，共同发展。最后，衷心祝愿洽谈会圆满成功，谢谢大家，谢谢阿里总裁。Çok teşekkür ederiz Mr. Dan. Gandon çok güzel bir şehir. Gitmek isteyenlere tavsiye ederim. Daveti kabul edebilirik yani. Çok sağ olun davetinize göre ve verdiğiniz bilgiye göre. Şimdi Azerbaycan'ımızın parlamentin değerli üyesi, İktisadiyat Komisyası'nın sediri, hürmetli akademik Ziyad Sametzade'ye söz veririm. Çok sağ olun Ali Bey, konferans iştirakçıları, hürmetli konferans iştirakçıları. Ben tam mesuliyetle bildirmek isterim ki biz kadim Azerbaycan'ın Şamakhi torpağında tarihi bir hadiseni şahidiyik. Ulu Önder Heydər Əliyev tarafından esası koyulmuş Azerbaycan'ın inkişaf stratejisinin uğurlu reallaşmasının məntiqi nəticəsi bax bu gün də burada Şamaxıda özünü göstərir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarının son 4 il ərzində apardığı inkişaf strategiyası, həyata keçirdiyi inkişaf strategiyası öz bəhrəsini verir. Məhz Şamaxıda belə bir konferansın keçirilməsi özü bir tarixi hadisədir. Azərbaycanın regionlarında böyük quruculuq işlərinin aparılmasından xəbər verir. Azərbaycanın beynəlxalq aləmdə nüfuzunun artmasından xəbər verir. Konferansın işində dünyanın aparıcı dövlətlərinin nümayəndələrinin iştirakı bayaq hörmətli Əli bəy dedi. O dövlətlərdir ki, həmin dövlətlərin ticarət dövriyyəsi ümumi daxili məhsulu trilyonlar dollarları aşır. Belə bir konferansın məhz Şamaxıda keçirilməsi, mən bunu təkrarən deyirəm ona görə ki, Bakıda bunu keçirmək olardı. Ancaq Şamaxıda qısa bir müddət ərzində burada yaradılmış gözəl investisiya mühiti şəraitində keçirilməsi tarixi bir hadisədir. Azərbaycanda doğrudan da investisiya mühiti ildən ilə yaxşılaşır.
Azərbaycana artan investisiyaların miqdarının dinamikası, xarici şirkətlərin marağı, Azərbaycanın iri miqyaslı transmilli şirkətlərin reallaşmasında iştirakı, təşəbbüskar fəaliyyəti heç şübhəsiz ki, sübut edir ki, Azərbaycan bugün dinamik inkişaf edən ölkədir, beynəlxalq aləmdə qloballaşan dünya iqtisadiyyatında öz rolunu artırmağa səy edən bir ölkədir. Burada hörmətli qonaqlarımız Çin Xalq Respublikası adından, Türkiyədən, İrandan, Misirdən, İraqdan və digər ölkələrin nümayəndələrindən ibarət olan nümayəndə heyətləri bilirlər ki, dünyada çoxlu inkişaf modelləri var. Çinin öz inkişaf modeli var, Yaponiyanın öz inkişaf modeli var, Türkiyənin mərhum Turqut Özal tərəfindən əsası qoyulmuş inkişaf modeli var və digər ölkələrin inkişaf modelləri var. Hərəniz, həmin çıxış edən qonaqlarımız bu inkişaf modellərinin bəzi cəhətlərini qeyd etdilər. Mən də istərdim ki, Əli Beyin sözlərinə, bizim hörmətli nazir müavini Niyazi müəllimin dediyi sözlərə əlavə olaraq bəzi məqamları deyərdim. Azərbaycan neft ixrac edən ölkədir, amma Azərbaycan bugün qısa bir müddət ərzində qeyri-neft sektorunun inkişafını prioritet istiqamətləndirib. Ona görə mən xarici şirkətlərin nümayəndələrindən xahiş edərdim ki, arzu edərdim ki, onlar bütün fəaliyyətini qeyri-neft sektorunun, real sektorunun inkişafına yönəltsinlər. Cənab Prezident artıq bu məsələni qoyub, biz indi bir gün ərzaq təhlükəsizliyi proqramını həyata keçiririk. Avropanın enerji təhlükəsizliyinin həyata təmin edilməsində iştirak edirik. Ona görə bizim üçün çox vacibdir ki, xarici investisiyaları ilk növbədə real sektora, innovasiyalı iqtisadiyyatın yaradılmasına yönəldilsin. Azərbaycan vaxt var idi ki, borc almaq üçün çox ağır şərtlərlə danışıqlar aparırdı. Bugün bizim borc almağa o qədər də ehtiyacımız yoxdur. Cənab Prezident deyir ki, yaxın vaxtlarda Azərbaycanın valyuta ehtiyatları 150-200 milyard dolları ötəcəkdir. Artıq Azərbaycan bugün özü borc verir. Artıq Azərbaycan iri ölkələrdə sərmayələr qoyur. Amma eyni zamanda biz çox maraqlıyıq ki, Azərbaycana sizin kimi nümayəndələr, xarici şirkətlər, güclü şirkətlər gəlsinlər, bax, burada yerli istehsalı, milli iqtisadiyyatı inkişaf etdirsinlər. Şamaxının özündə müasir tipli sənaye müəssisələrinin yaradılması elə o deməkdir ki, sizin şirkətləriniz Azərbaycana məhz bu istiqamətdə fəaliyyət göstərmək istəyirlər. Azərbaycanda investisiya mühiti həddən artıq ildən ilə yaxşılaşır. Biz bu yaxınlarda parlamentdə dövlət borcu haqqında qanun qəbul etdik. Əmanətlərin sığortalanması haqqında qanun qəbul etdik. Sığorta fəaliyyəti haqqında qanun qəbul etmişik. Yaxın vaxtlarda rəqabət məcəlləsini qəbul edəcəyik. Yaxın vaxtlarda investisiya mühiti haqqında qəbul edilmiş qanuna xarici investorlar üçün əlverişli şərait yaradan maddələr daxil edəcəkdir. Yəni, bu deməkdir ki, Azərbaycan açıq iqtisadiyyat qurur. Eyni zamanda Azərbaycan arzu edir ki, xaricdən gələn, Azərbaycana gələn şirkətlər ölkənin milli maraqları baxımından, təkcə mənfəət baxımından yox, ölkənin milli maraqları baxımından burada yerli istehsalı inkişaf etdirməyə bizə dəstək olsunlar. Çünki Azərbaycan özü böyük neft ölkəsidir, özünün böyük insan potensialı var, özünün böyük elmi intellektual potensialı var və sizin kimi insanların Azərbaycana gəlməsi və sizin kimi insanların Azərbaycanla tarazlı əməkdaşlıq etməsi çox vacibdir. Bir iqtisadçı kimi mən hərdən narazılıq keçirirəm ki, bəzi ölkələrlə bizim balansımız, ticarət, idxal-ixrac balansımız o qədər də səmərəli deyil, idxal üstələyir. Amma bizim arzumuz ondan ibarətdir ki, həm idxal edək, həm də sizin köməyinizlə Azərbaycanda ixrac yönümlü iqtisadiyyat yaradaq. Heydər Əliyev Azərbaycan dövlətini, müstəqil Azərbaycan dövlətini qurarkən ilk növbədə xarici əməkdaşlığın geografiyasını dəyişdi. Vaxtilə bizim əməkdaşlığımızın 99%-i MDB məkanı idi. Amma bugün baxın, Azərbaycanın xarici ticarət dövriyyəsində burada iştirak edən dövlətlərin payı sürətlə artmaqda olur. Biz son vaxtlar Belarusiya ilə, Moldaviya ilə, Quama daxil olan ölkələrlə, İslam dünyasını əhatə edən ölkələrlə əməkdaşlığımızı genişləndiririk. Nə üçün?
Ona göre ki globallaşan dünyada ülke o vakit inkişaf edebilir, ülke o vakit güçlü olabilir ki onun strukturası da ithal, ihraç ameliyatlarının diversifikasyası da daha geniş olsun. Ben çok vaktinizi almak istemiyorum. Ben hesap edirim ki Ali Bey bugün Azerbaycan'ın görkemli iş adamı kimi Şamakhı'da böyle bir konferansı İktisadi İnşaf Nazirliği ile ve diğer hükümet strukturları ile teşkil etmekle ve Cenab-ı Prezident'in bu konferansa büyük desteğiyle böyle bir güzel konferans, böyle bir güzel tedbir alındı. Ve arzu ederdim ki Ali Bey, hürmetli Ali Bey, ikinci konferansta Şamakhı'da istihsal olunan Azerbaycan'ın rayonlarında harici iş adamlarının kömeğiyle istifadeye verilecek meselelerin məhsullarının sergisi daha geniş olsun, daha bol olsun ve bizim harice çıkışımız da daha yaxşı təmin olunsun. Hamınıza teşekkür ederim. Çok sağ olun. Hörmətli şeyh, hörmətli qonaqlar, çıkış eləmək isteyenler çoktu ama bazı yani bir hissesini kesmek zorunda kaldık. Ama söz demek isteyen var mı diye sual versem herhalde pis olmaz. Belki yüreğinde söz demek isteyen kimse varsa veya sual vermek isteyen var mı? Yok. Böyle konferansımız kısmet olursa inşallah abetten sonra iki taraflı görüşler çerçevesinde devam edecek. Abet aşağıda öğlen yemeğini aşağıda hazırlatırdık. Konaklarımızın klasikin dışında normal yemeğin dışında bir değişik bir otantik bir havada abet eylemeleri için bir çölde şeriat yarattık. İnşallah hamınızı tabii ki medal merasimimiz var. Bazı medallar vereceğiz. Ondan sonra sizi abete davet ederek abetten sonra iki taraflı görüşmeler olacak. İki taraflı görüşlere katılmayanlar için gezi programımız var. Daha sonra da akşam çok güzel bir konser programımız var yemek eşliğinde. Hepinizi akşam yemeğine davet ederek Şamakhı siz sonra buradan gittiğinizde değerlendirmenizi bize söylersiniz gelişmesini. Ben ilk medali Cenab-ı Şeyh'ten hayiş ederim. Türkiye Cumhuriyeti Büyükelçisi Sayın Büyükelçimiz Hulusi Kılıç Bey'e vermenizi hayiş ederim. İran Halk Cumhuriyeti'nin Cenab-ı Sefiri Nasip Hamdizari Bey. Buyurun. Bismillahirrahmanirrahim. Değerli milletvekilimiz, aksakalımız Hacı Mader Bey'den hayş ederek Cenab-ı Sefir'e buyurun. Saudi'ye değerli dost ülke Suudi Arabistan'ın değerli sefiri Süleyman Davut El Darayşi. Hürmetli milletvekilimiz, aksakalımız Fetah Mellim, hayş ederik. Irak'ın değerli büyükelçisi Arşat Ömer İsmail Bey, değerli başçımız
Nazim müəllim, xahiş edirəm. Qonşu, dəyərli ölkə Rusiya Federasiyasının büyük elçisi bazı səbəblərdən dolayı aramızda olmadı, amma onun nümayəndəsi burada. Xahiş edirik büyük elçi adına medalyasını hörmətli nazir müavinimiz Niyazi müəllimdən. Tərcümə artıq sizə edir. Buyurun. Çin Halk Cumhuriyeti'nin değerli büyükelçisi, dostumuz Mr. Haychu, değerli akademikimiz Ziyad Sametzade'den. Değerli Mısır büyükelçimiz El Şarkavi, medalini değerli milletvekilimiz Ahmet Veliyev'den. Özbekistan Büyükelçimiz, değerli dostumuz İsmet Ege. İsmet İşe, ben veririm. Türkiye Cumhuriyeti Başbakanı adına değerli dostumuz Şaban Dişli Beyefendi'ye, hürmetli aksakalımız Fethi Müellim. Geldi. İsmet Ege vardı. Milliyetçi Hareket Partisi Genel Başkanı adına değerli diplomatımız, dostumuz Deniz Bey. Hürmetli aksakalımız Fethi Müellim. Hoş geldiniz. Değerli dostlar, muhterem konaklar, iclasımızın bitmiş hesabı olunur. Sizin hamınızı abete davet ederim. Hayş edirem, gelen konaklarımızla iki taraflı ilişkiler inşallah semereli olur. Başarılar dilerim. Sağ olun.